İndi birisi de orada artık BTR'de Rus askerleri, Vankomatın nümayəndələri hele oradan Paveskan'ı verirler, gittin irəli. Yani artık karşısı almış. Elbette ki. Birisi necədir? Afet Xan, güya bunlarda məhdudiyyət yoxdur bu məsələlər, ama özü üçün deyir. Rus nə vaxt həqiqəti deyib siz Allah? Rusun prezidenti mart ayı yadınıza gəlir, Putin dedi, nə səfərbərlik? Bizim kifayət qədər gücümüz var. Mart ayında yadınıza gəlir. Nə oldu ay Putin? İndi qismən səfərbərlik nədə? Fikir verin, görün nə qədər əxlaqsız general olasan ki, 6000 deyir, 5960 neçə nəfər adamı ölür. 300 min adam çağırırım. Ha bunun bir başına bir qafaz vuran yoxdur ki, ay tupoy, sən 6000 adam ölür, 10000 çağırdı, elə deyil. 300 mini ne edirsən? Afet Xan, bilirsin necə deyil? Başlarını itiriblər. Başlarını itiriblər. Putin'in de bir gram ağlı yoxdur. Oturublar meyxana deyirlər. O bizim meyxanaçılar var. Mən buradan dostlarımı da gelmişim, salamlayıram. Meyxana deyirlər ikisi, Lukashenko ilə. Bir-birinə bəy tərifi. Bu ona, o buna. Ha, qardaşım, dünya değişir, dünya değişecek. Dünya değişir, artık sürətlə değişir. Rusya, gördünüz nə vəziyyətə düşdü? O bayağı dedim, 74% Putin'i dəstəkləyirdilər. Harada qaldı sənin vətənpərvərliyin, belə deyək o torpağa, vətənə bağlılığın, sənin prezidenti var, ali baş komandanı var, bağlılığın, ay Rusiyanın sevimli vətəndaşları. Hara getdi sizin o belə qeyrət damarınız? Arağı gördünüz, rüsvayçılıq deyə. Səfərbərliyə çağırıblar. Afet Xanım, siz o videoları görmüşsünüz. Yəqin, hörmətli rejissorumuz da yəni, zaman zaman istifadə edir. Aşağı-aşağı gəlirlər. Görürsünüz da. Eləsi var üzü üstləmə, Jirinovski kimi şalvarın ayağında əynində saxlaya bilmir. Onunla nə döyüşçü, onunla nə müharibə? Bu adam silahdır. Siz gördünüz hansı avtomatlarla döyüşürlər? Paslanmış avtomatlarla, Afet Xanım. Ehtiyatdan çağırılmış əskərə deyir, tək ki, sən silah götür. Amma baxırsan, görürsən ki, Allah Allah, avtomat, pas. Rusiya Müdafiə Nazirliyi də özü bugünlər belə bir açıqlama verdi ki, bizim pilotsuz uçuş aparatları da, ümumiyyətlə, bunlar hamısı yararsızdır, keyfiyyətsizdir. Dünənə kimi kişilər vururdular, dağıdırdılar. İndi də İrandan o şahid, deməli... Şahidləri bir şey, o da keyfiyyətsizdir. Afet Xanım, onu kimdir alan? 300 dənə veriblər, indi ay nə bilim, belə vuracaq, belə dağıdacaq. Vurun, vurun, dağıdın. Bugün ayın sentyabrının 28-idir. 4 gündən sonra Lendliz qanunu işləyəcək. 4 gündən sonra. Oktyabrın ikisindən. 4 gündən sonra. 4-5 gündən sonra Lendliz qanunu bilirsiniz necədir? O silahı yığıb-yığışdırmaq olmayacaq. Hansı ki Ukraynaya veriləcək. Hələ bu indiyə qədər Amerikanın, nə bilim, Almanyanın, İngiltərənin yardımları idi. Ya, və yaxud da ki, İsveçrənin ayrı-ayrı ölkələrdə, yəni bu yardımlar idi, onun hesabına Ukrayna artıq vəziyyəti tamam dəyişib. Bu referendum keçir, bədbəxt olur. Deyir ki, deməli, referendum keçirilən ərazilər artıq Rusiya ərazisi sayıldığına görə kim ora kəm baxsa nüvə silahını istəyir. Bu evi yerə soxsunlar sən. Kırımı vurdular. Yazı gəlir, Medvedev deyir, Kırımı təsbaxanın gözünü çıxardarıq. Yazıca gəlir də, o Medvedev idi. Rusiya çöküb. Çöküb, üzr istəyirəm sizdən. Bəlkə də rəhbərləri, nə bilim, gigiyenik vasitələrlə gəzirlər qorxularına. Bədbəxt olublar. Rusiyanın hələ belə faciəvi bir durumu, mən SSR-nin dövründə yaşamışam, Afet Xan. Yəni, SSR ordusunda da xidmət eləmişim. Bunların bu dərəcədə qorxaq, bunların bu dərəcədə bivec olduqlarını valla görməmişim, etiraf edirəm. Görmüşdüm, indi bunlara ancaq araq ver. Araq bunun dədəsidir, araq bunun anasıdır, araq bunun qeyrətidir, araq bunun namusudur. Başa düşürsün. Siz o günləri baxın, görün. Deməli, qadın, görə səfərbərlik işlərin, video qoyurlar. Qadın kişidən daha çox söyüş söyür. Tərbiyyəsiz söyüşlər, öz də onun efirdə səsləndirilməsi mümkün olmayan söyüşlər söyür. Siz bunlardan nə gözləyirsiniz? Ona görə də Rusiya ordusu, Afet Xanım, 1 milyon səfərbərliklə insan çağıracaq, 300 min yox, 1 milyon çağıracaq, 3 dəfəyə çağıracaq bu. Başa düşür. Heç nəyə də nail olmayacaq. Müharibənin taleyi həll olunub. Müharibədə geri dönüş məsələsi yoxdur. Mən burada açıq deyirəm ki, mən Türkiyəyə görə narahatam ki, bilirsiniz, ucuz saqqallıq biraz pis şeydir. Erdoğan yenə deyir ki, mən Putinlə Zelenskini bir araya gətirməliyəm. Sən bilirsən ki, Zelenski buna razılıq verməyəcək.
Zelenski buna razılıq verəcəyi təqdirdə Kiyevin anası ağlayacaq. Yəni silahı kəsəcəklər, qərb bütün yardımları dayandıracaq. Özü indi niyə dayandırsın ki? Ukrayna ordusu basa-basa gedir. Biz yadınıza gəlir 94-cü ildə o ateşkəsə qədər artıq bizim ordumuz hücum edirdi. O vaxtıda bu yaramaz SSR-nin belə deyək də törəmələri bizə mane oldular. O Bişkekdə protokol imzalandı, ateşkəs haqqında saziş imzalandı. Təsəvvür mayının 12-sində o protokol imzalandı. İndi də indi yalvarır, nəyin desin verəcək ki, tək ki danışıq olsun, tək ki nəfəs almaq olsun. Nəfəs də yoxdur. Basa-basa gedirlər. Xarkov vilayəti artıq azad olunub. Dünənləri deməli limandan söhbət gedirdi. Özü ən strateji deməli şəhərlərdən biridir. Ən mən dünən axşam saatlarında baxdım, desəm məsələ artıq həll olmuşdu. Yəni Ukrayna verdi Ukrayna silahı qoydu. Yəni Ukrayna başqa məlumatı verməyincə mən yəni bilirsiniz, amma mən bilirəm ki, Ukrayna Donbası da azad eləyəcək. Onlar referendum keçirəcəklər. Biz nüvə silahını istifadə edəsən, kimsənə qoduq. Amma ölkələr də onların keçirdiyi referendumu tanımayacaqlarını bəyan etdilər. Almaniyadan gəldi. Başlasın, kim tanıyacaq ki? İsrail, Mişildən gəldi, Avropa Birliyi ilə ayrıldı. Azərbaycan Ermənistan Qarabağı tanıdı 28 il ərzində. Doxu çatdı tanımağa. İndi bunu özü bütün 53 dövlət bu günləri Ukraynaya hərbi və belə deyək də humanitar dəstək verir, yardım verir. 53 dövləti, sən 2 dövlətlə bacara bilmirsən, sən 53 dövlətlə necə bacarırsın? Siz bilirsiniz də, bunların 22 deməli, respublikası var Rusiyanın tərkibində olan. O 22 respublikanın da yarıdan çoxu artıq Putinə qarşı çıxış edir. Mən inşallah yaxın günlərdə inanıram ki, siz mənə təcili zəng edib deyəcəksiniz, üzrünə təcili efirə gəlin, xoş xəbər var. O dünyanı narahat edən o iki ayaqlı varlıq deyəsən, yaxın aylarda məsələ həll olunacaq.